tamam benim çeliştik şu an yeter. Başlayabilirim mi? Mən bir daha hər birinizə, burada olan hər kəsə təşəkkür edirəm. Media təmsilçilərinə, eyni zamanda bizim əqidə dostlarımıza. Məhkəmə ilə bağlı onu demək istəyirəm ki, ötən dəfə məlumat verildiyi kimi biz məhkəmə, Nəsim rayon məhkəməsinin bütün heyətinə etiraz vermişik. Çünki mən bu məhkəmədə dəfələrlə şəxsimlə bağlı ədalətsiz qərarlar qəbul edilib. Övladımla bağlı, mənimlə bağlı, əmlakımla bağlı. Həmişə də məhkəmə bizim əleyhimizə qərar qəbul edib. Hətta o qədər ədalətsiz olub ki, bu qərarların bəzilərini Bakı Apellyasiya Məhkəməsi ləğv edib, Ali Məhkəmə ləğv edib. Amma Nəsimi rayon məhkəməsində istisnasız olaraq biz haqsızlıq və ədalətsizlik görmüşük. Və bu baxımdan bu dəfə də həmin deməli proses davam edir. Çünki bu işin icraata götürülməsi öz əsassız olub. Biz təsəvvür edin ki, Azərbaycan deməli cinayət prosessual qanunvericiliyinə görə şəxsin xüsusi ittiham qaydasına ərizəni düzgün tərtib etməməsi və anket məlumatlarını saxtalaşdırılması icraata xitam verilməsi üçün əsasdır. Şəxs mənim xüsusi ittiham qaydasında barəmdə şikayət verən şəxs Ankara'da yaşayır, Türkiyədə yaşayır. Amma sifarişlə Azərbaycanda işi icraata qəbul edirlər və adam da daimi yaşayış ünvanı olaraq, faktiki yaşayış ünvanı olaraq Bakı şəhəri, Abşeron rayonu, Xırdalan şəhərini göstərir. Üzr istəyirəm, Azərbaycan Respublikası Abşeron rayonu, Xırdalan şəhərini və konkret ünvanı göstərir. Eyni zamanda deməli bizdə şəxsin Türkiyə vətəndaşı olmasıyla bağlı məlumatlar var. O məlumatlar hələ təsdiqlənmədiyi üçün mən onu rəsmi olaraq məhkəməyə təqdim edə bilmədim, amma bu məsələ də məlum olursa, yəni artıq qarşı tərəfin məhkəməni aldatdığı, qanunvericiliyi aldatdığı üzə çıxır. Belə halda, yəni bu qədər ciddi qanun pozuntuları ilə siz bilirsiniz, mən qanunsuz olaraq saxlanılmışdım, ölkədə olmadığımı bilə-bilə barəmdə qanunsuz qərar qəbul etmişdilər. Ümumiyyətlə, əsas yoxdur bu işi qaldırmaq üçün, bu barəmdə cinayət təqibində başlatmaq üçün əsas yoxdur. Çünki bir, iki sözdən söhbət gedir, hansısa bir istifadəçinin Facebook statusunun altında ki, şərtdən gedir. O şərt də silinib, həmin o Facebook deməli, profil istifadə sahibi tərəfindən status da silinib. O baxımdan absurd bir məsələdir. Aydındır ki, bu mənə, Milli Şuraya deməli, təzyiq xarakterli məsələdir. Amma prosesin gedişində özünüz gördünüz ki, nələr üzə çıxdı. Həmin şəxsin, o Leyla Böncünün doğrudan da Azərbaycanda deməli, etnik təfrikə yaratmaq məqsədi ilə, xalqlar arasında bölücülük yaratmaq məqsədi ilə çox aşağılayıcı, qanuna zid fikirləri, mən o barədə çox danışmaq istəmirəm və hətta onun Azərbaycan dövlətini, Türkiyə dövlətinə qarşı əsassız, qərəzli, ağır ittihamları üzə çıxdı. O baxımdan, yəni bizim bugün etiraz, Nəsimi rayon məhkəməsinə etiraz verməkdən başqa ümidim bir yolumuz olmadı. Çünki biz ümid edirik ki, apellyasiya məhkəməsi bu yanlışları düzələcək, bu işin icraata qəbul olması kökündən yanlış olub. Bu xüsusi ittiham qaydasında bu şikayət ərizəsi icraata da götürülə bilməzdi ilk gündən. Yəni ona görə də məhz etirazımızı apellyasiya məhkəməsinə göndərmişik. Çünki apellyasiya məhkəməsi öz şəxsi təcrübəmə əsasən deyirəm ki, bir neçə dəfə mənimlə bağlı ədaləti bərpa edib. Amma Nəsimi rayon məhkəməsində mən heç vaxt belə bir halına rastlaşmamışam. Üzürlü sayın. Rafiq Cəlilov, Leyla Arifin Uğurlar Müdafiə Komitəsinin sədri. Biz bu qərara gəldik ki, bu komitəni gəlirək. Çünki Leyla Arifə qarşı belə deyək də müxalifət düşərgəsinin kütləvi baskıları var və həmin baskılara sinə gəlmək üçün biz Leyla Arifə kömək etmək məqsədi. Bunun biz çox səbəbləri var. Birinci səbəbləri odur ki, hər məhkəmə iclasında Gültəkin Acıbəyli Talış xalqına söz ataraq istənilən formada bizi təhqir etməyə çalışır. Bugünkü məhkəmə iclasında da həmin hadisə təkrar oldu. Biləndə ki, Leyla Arifin vəkilinin adı Arazdır. Dedi, həmin zonanın Araz adına allergiyası var axı. Sənə əcəb Arazı vəkil götürüb. Mən etiraz elədim, sən zonanın adından danışma. Biz İranı deyirik. Dedim, İranın bizə nə dəxili var ki? Sən konkret bir xalqa təhqir edirsən, bir xalqı təhqir edirsən. Əl çalmaqları, zədən onların hamısı boş şeydir.
Yəni sadəcə olaraq məhkəmədən gözləntimiz yoxdur. Bunlar bu təzyiqə məhkəmə dözür sözü böyük idi. Məhkəmə təxirə salındı qeyri-müəyyən müddətə. Və biz hesab edirik ki, həmin müəyyən qeyri-müəyyən müddətdə biz daha da mütəşəkkil əlbir olacaq və inşallah Leyla Arifin Hüquqları Müdafiə Komitəsini daha da gücləndirəcək. Siz tərəflər arasında sülh istəyirsiniz? Əlbəttə istəyirik, ancaq bir şərtdən ki, Gültəkin Hacıbəyli özü üzr istəməlidir Leyla xanımdan. Kimsəsi yox, məhz özü üzr istəməlidir. Özü üzr istəməyincə bu proses gedəcək. Məhkəmədən ədalətli qərar istəyir. Yəni bugün respublikada özünə tanış edilən separatçı demək adi hal almasın.